بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، الرحمن الرحيم، مالك يوم الدين. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، من دائما قيد edirəm ki, müsəlman bu dünyada yaşadığı müddətdə bütün vaxtını və bütün məşğuliyyətini Allahı tanımaq üçün sərf etməlidir. Vallahi ibadət cəhətdən, yəni qulluq cəhətdən ən kamil olan, yəni ubudiyyə baxımından ən kamil olanı Allaha ad və sifətləri ilə ibadət edəndir. Necə ki bunu İbn Qeyyim rahimehullah deyir. İbn Qeyyim buyurur ki, ubudiyyə baxımından ən kamili, ən yüksək mərtəbə olanı, yəni ən yüksək dərəcə olanı qulluq baxımından Allah subhanahu və ta'aləyə ad və sifətlərlə ibadət edəndir. Ola bilməz Allahı tanıyıb, ona ibadət edənlə Allahı zəif tanıyıb, yəni Allahı gözəl tanımayıb, ona ibadət edən eyni olsun. Yəni bunlar eyni ola bilməzlər. Allahı gözəl tanıyıb, Allahın ad və sifətlərini tanıyıb, mənalarını bilib, ona ibadət edənlə Allahın ad və sifətlərini bilməyib, mənalarından xəbərsiz olanla ibadət edən eyni ola bilməz vallahi. Yəni bunun qulluğu, bunun ubudiyyəsi daha kamildir. Necə bunu İbn Qeyyim rahimehullah deyir. Həmçinin Şeyxül İslam İbn Teymiyyə rahimehullah buyurur ki: "Ənnə men arafa esma'allahi ve ma'anihâ ve âmana biha kana imanuhu akmal mimmen lem ya'rif hadhihi al-asma' tilka al-asma". Kim ki Allah subhanahu və təalənin adlarını bilir, fikir verin, kim ki Allahın adlarını bilir və onun mənalarını bilir və ona iman gətirir, onun imanı daha kamildir. Kənə imanuhu əkməl, daha kamildir. Kimdən? Kimlər ki Allah təbarəkə və təalənin adlarını bilmir və mənalarından xəbəri yoxdur. Yəni bunun imanı ilə bunun imanı bir ola bilməz. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, hər kim öz elmini, yəni bu barədə olan elmini izdəd, yəni ziyadə artırarsa, yəni Allah subhanahu və ta'alənin ad və sifətlərini yaxşı öyrənərsə, qulləmə izdəd edir, hətta bu cür deyir orada, nə qədər artırarsa, bir o qədər qulluq cəhətdən kamilləşər. Yəni onun qulluğu, yəni onun imanı daha kamil olar. Ona görə nəsihət edirəm bütün qardaşlara ki, kimlər ki dinləyir, hamısına nəsihət edirəm ilk növbədə öz mənə sorum hər birinizə ki, bu dünyada yaşadığı müddətdə Allah subhanahu və ta'aləni tanımaq üçün, yəni bu elmi, əl-əsmə və sifət elmini, Allahın ad və sifətləri elmini gözəl öyrən, Allahın adlarını öyrən, mənasını öyrən və o adlarla Allaha ibadət elə. Ən kamil insan, qulluq cəhətdən ən kamil insan Allah subhanahu və ta'ala adları ilə ibadət edəndir.